Salam, hər vaxtınız xeyir. Deməli, Milmuğan Regional Təhsil İdarəsi vakansiya elan etmişdir. Bu vakansiya imtahan, laborant, kitabxana müdürü, katibə maşinası, təsərrüfat müdürü, uşaq birliyi təşkilatı rəhbəri üzrə, yəni bu vəzifələr üzrə müsabiqə elan edilir. İmtahan 3 mərhələdən ibarətdir. Qeydiyyat, test, yəni müsabiqə mərhələsi, daha sonra isə müsahibə mərhələsi. Kimlər ki, testdən, yəni müsabiqədən müvafiq balı toplayır, bu imtahandan keçir, növbəti mərhələyə dəvət olunur. Deməli, mənə bu haqda çox suallar gəldi. Ona görə ümumiləşdirib buradan hamısını cavablandırıram. Hər vəzifənin özünün öz, belə deyək, vəzifəsi, funksiyası, vəzifə öhdəlikləri var. Hansı mövzular düşür, nədir? Hamısına aid proqramlar var. Bir də sual olunur ki, katibə maşinası nədir? Katibə maşinası məktəbdə işləyən işçilərdən biridir. Hansı ki, katibə maşinası əsasən suallar burada düşəcək. Sənədlərlə iş üzrə, bir də informasiya, telekommunikasiya texnologiyalarından istifadə, hansı ki, yəni kompüter üzrə suallar əsasən katibə imtahanına düşür. Kitabxanası varmı deyə soruşanlar, kitabxanası ixtisası vəzifəsi üzrə boş yer yoxdur. Olsaydı qeyd olunardı, hörmətli namizədlər. Kitabxana müdürü, yenə də deyirəm, laborant bu vəzifələr üzrə. Laborant da ümumi qeyd olunub. Yəni burada kimya laborantı da ola bilər, informatikada, fizika laborantı da ümumidir. Yəni bunu ümumi siz öyrənməlisiniz, oxumalısınız laborantlıq üzrə. Bir də kitabxana müdürünə suallar verilir ki, kitabxana müdürünə kimlər qeydiyyatdan keçməlidir? Yaxşı olar ki, ali kitabxanaçılıq ixtisası üzrə oxuyanlar, yəni daha doğrusu bitirmiş şəxslər, yaxud kitabxana üzrə iş stajı olan şəxslər qeydiyyatdan keçsin. Bir də məndən soruşurdunuz ki, qeydiyyat onlayn olur, yoxsa qeydiyyat üçün sırf idarənin özünə belə deyək, yaxınlaşmalısınız. Hansı? Bir də Milmuğan Təhsil İdarəsi deyəndə adətən soruşurlar ki, hansı rayonlar? Hansı rayonlar? Saatlı, İmişli, Sabirabad, Beyləqan. Bu 4 rayon üzrə vakant yerlər boşdur. Kimlər ki, imtahana hazırlaşır, qeydiyyatdan keçsinlər. Bir də onu da qeyd edim, hansı sənədlər lazımdır? Hətta mənə sual olunur ki, bəs hansı sənədlər, tərcümeyi hal necə yazaq və s. və ilə axır. Bax, sizdə şəxsiyyət vəsiqəsinin surəti, diplomunuzun surəti, tərcümeyi hal, əmək kitabçanız varsa, əmək kitabçasının surəti, yoxdursa, yəni mühüm deyil, yəni varsa əgər aparmalısınız, bu sənədləri apararaq siz qeydiyyatdan keçməlisiniz. İmtahan isə yenə də deyirəm, çox güman ki, yaxın vaxtlarda imtahan olacaq.